Neftçalada 28 yaşlı gənc dənizdə boğulub. Hadisə ötən gün rayonun Yeni Qışlaq kəndi ərazisində baş mil muğan kollektorunun Xəzər dənizinə tökülən hissəsinin yaxınlığında qeyd alınıb. Rayonun Mirqurbanlı kənd sakini Təbriz Bağırov ailə üzvləri və yaxın qohumlarıyla birlikdə həmin ərazidə istirahət eləyirmiş, sonra o sərinləmək üçün dənizə başvurub. Bu zaman məhsəbdə yaranan burulğana düşən gənc doğmalarının gözü qarşısında suda bataraq boğulub. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən axtarışa başlanılıb. Bir neçə saat davam edən axtarış nəticəsində Təbriz Bağırovun meydi batdığı yerdən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib, faktla bağlı araşdırma aparılır.